Sizə içimdən bir alqış mı deyim, bir təşəkkür mü deyim, o baxımdan bir şeirim ağlıma gəldi. Qoru ilahi deyə Allahdan istədiyim bir şeir. Sizə onu ərmağan eləyim. Bir kirli, bir paxıl göz daşıyaraq, Haqqın ocağından köz daşıyaraq, ondan bundan xəbər, söz daşıyaraq, ara qatanlardan qoru, ilahi. İnsanlar bacarar hər naqisliyi, görünməz kənardan ürək pisliyi, illərlə bir yerdə çörək kəsdiyi, dostun satanlardan qoru, ilahi. Çəkər öz yükünü dünyada hərə, qoyulmaz hər dərin kəsiyə kərə. Girif boğaza tək palçığa, kirə, orada batanlardan qoru, ilahi. Bəzən bir atəşdə alışar ətək, bir anda puç olar ən gözəl istək. Ovunu gözləyən kürzə ilan tək, sinib yatanlardan qoru, ilahi. Baxışı məst edən piyalə gözlü, üzdə bir, dalda bir, dəyişik sözlü, mələk tək görünən iki-üç üzlü, şər şeytanlardan qoru, ilahi, ara qatanlardan qoru.